Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Ağ Partiya sədrinin birinci mavini Əhəd Məmmədlidir. Əhəd bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Əhəd bəy, xoş gəlmişsiniz. Xoş gördük. Əhəd bəy, Azərbaycan xalq hərəkatında müəyyən proseslər gedir, qopmalar baş verir, ayrılanlar olur. Bundan öncə Tural Abbaslı da bəyan etdi ki, AK Parti oradan çıxır və son oradan ayrılanlardan biri Əli Əliyev oldu. Əli Əliyevin gedişindən sonra belə bir fikirlər çıxdı ortalığa ki, bu gedişlə Azərbaycan xalq hərəkatının heç bir perspektivi yoxdur. Siz necə düşünürsünüz? Bilirsiniz, yəni orada yenə bizim dostlardır. Biz axıdan belə deyək, skandalsız mehribancasına ayrıldıq. Əvvəlcədən onlara xəbər dedik. Oradakı partiya sədrlərinə, axın idarə heyətinin üzvlərini bir-bir zəng edirdi. Uğurlar arzu edirdi. Amma bizim artıq oradan belə deyək, çıxacağımız barədə məlumat verdi. Yəni, onlar o məlumatı mətbuatda görmədilər. Biz etik baxımdan əvvəl onlara xəbər verdik, sonra artıq mediaya verdik. Ona görə mən, orada yenə bizim dostlarımız var, mən durub dostlarımızla olan təşkilatı deyə bilmərəm, oranın perspektivi var ya yox. Onu zamana göstərər, onlar hesab edirlər ki, əgər varsa deməli, fəaliyyət göstərilər olaraq onlar arzu oluruq. Amma biz AK Parti olaraq artıq gördük ki, ora artıq bir səmərə verə bilmirik o hərəkata. Ona görə hesab etdik ki, oradan ayrılmaq vaxtıdır. Tez-tez cəmiyyətdə səslənən fikirlərdən biri də hər hansı bir partiyanın maliyyə mənbəyi barədə suallar olur. Tamaşaçılara maraqlı olardı ki, AK Parti olaraq siz maliyyə mənbəyinizi haradan götürürsünüz? Əvvəl onun deyimi qanunvericilikdə partiyalar heç yerdən belə deyək, maliyyələşə bilməz. Yəni ki, ancaq parlament partiyaları dövlət tərəfindən maliyyələşə bilər. Azərbaycanda partiyalar əsasən iyanələrlə, yəni aylıqlarla, yəni aylıq belə deyək, iyanələrlə, o cümlədən AK Partiyada hansı üzvlərin məsəl üçün bizdə imkanları var, işləyirlər, onlardan müəyyən qədər aylıq iyanələr alıb, yəni partiyaya minimum xərclərini ödəyirik. Bugünlərdə İlqar Məmmədov, Real Partiyasının sədri İlqar Məmmədov seçkilərlə bağlı mətbuat konferansı keçirdi və orada belə bir fikir irəli sürdü ki, neçə illərdir seçkiləri boykot edib heç nə əldə etməmişsiniz. Siz AK Parti olaraq seçkiləri boykot etməyin tərəfdarsınız, yoxsa onlarda iştirak edib qələbə qazanmaq tərəfdarsınız? Əvvəl ona deyim ki, partiyanın, siyasi partiyanın əsas, yəni belə ilk şeyi seçkilərdə iştirak etmək. AK Parti olaraq biz də seçkilərdə iştirak edəcəyik. Biz keçən, ötən il prezident seçkilərində iştirak elədik. Orada da gördük bizə olan hücumları. İndi də, yəni, gələn il olacaq parlament seçkilərində iştirak edəcəyik. Həmin partiyalar seçkilərdə iştirak etməkdə, orada güclərini sınamalıdırlar. Baykotu çıxış yolu görmürük. Çünki biz siz baykot da gərək elə etməlisən ki, o baykot özü bir seçkiyə bərabər bir fəaliyyət olsun. Yoxsa mən boykot edirəm, otururam evimdə, yəni ki, seçkilərdə iştirak edən satqın adlandırıram. Bununla bir, zatən istər boykot olunan, istər boykot olmayan seçkilərin, bütün bu hakimiyyətin saxtalaşdırdığı seçkiləri beynəlxalq qurumlar da tanıyıb, dövlətlər də tanıyıb, xalq da tanıyıb. Yəni ki, ona görə bunun heç bir hakimiyyət üçün istisoğu yoxdur. Əslində, hakimiyyət özü maraqlıdır. Nə qədər az rəqib olsa, elə sakit şəraitdə seçkilərdə iştirak edək. Keçən, ötən il prezident seçkilərini göstərək. Bizim partiyanın sədri namizədini irəli sürdü. Biz 40 min imza topladıq, verdik MSK-ya. O müddətdə bizə satqın, elə iqtidarla çox müxalifət üstümüzə düşdü. Biri durdu sarı partiya dedi, o birisi də qırmızı partiyaya. Nə bilim, Beləcərdən oyuna tanımırlar. Ay, nə bilim, bunlar mandat alırlar, mandat cibdədir. Orada gedib qeydiyyatdan keçib demokratiya göstərəcək. Heç bizi qeydiyyatdan keçək, qeydiyyatı çalmadılar. Amma belə deyək, indiyə qədər parlamentə də kimləri buraxıblar, qeydiyyatda da kimləri buraxıblar, göz qabağında. İndi o adamlar ona buna çamur atmaqla məşğuldurlar. Amma özləri bir yaxın keçmişlər siyasi tarixinə baxsınlar. Başdan ayaq arası çamur atlası bir tarix. Sizin dediklərinizə qüvvət, Eldar İbrahimov bugünlərdə yaxın təsisçilərindən biri Eldar İbrahimovun
belə bir fikri səsləndirildi ki, vaxtı ikən satın alınanlar, hətta onlardan külli miqdarda vəsait qazananlar və hətta deputat olanlar da var. Onun bu fikrinə Əli Həsənov etiraz edərək bildirdi ki, yəni bu hakimiyyətin və yapın rəsmi fikri deyil. Araz Əlizadə, deputat Araz Əlizadə isə bildirdi ki, bu sözlərin ümumiyyətlə ona aidiyyatı yoxdur. Bu, onun Eldar İbrahimovun bu fikrinə sizin münasibətiniz? Elə dünən elə sizin kanalın vasitəsilə Partiyanın sədri Turan Abbas da vaxtda fikirləndirdi. Yəni əvvəl onu deyim ki, Eldar İbrahimov, yəni belə biri ya o yap indiki parlament ümumiyyətlə 2015-2020-ci bu parlament Azərbaycan siyasi tarixinin ən mənbiyabırçı parlamenti sayılır. Yəni deputatlar 5 il ərzindən qədər üzərində öz açıqlamalarına rüsva edər. Yəni hər açıqlama bir rüsvaçılıqdır, bir artıq lətifə halına çevrilir. Amma onu deyim ki, Eldar İbrahimov belə deyək, kifayət qədər təcrübəli siyasətçi, 91-lərdəndir, Heydər Əliyev komandası. Yəni, belə deyək, belə siyasətçilə, yəni bürokratdır, partokratdır. Bunu məsəl üçün belə deyək, sonradan biznesmen olub, mandat alan bir oradakı bir deputat o sözü desəkdir, məsəl üçün indi bu lirikdəki deputat, məsəl üçün bu restoranların zadı biləndir, mən də relaxım. Elə bir, eləsi desək, deyərdik, hə, və yaxud Naqif kimisi desəkdir, deyərdik, həm də yəni. Amma sən axı təcrübəli siyasətçisən, sən bu cür belə səhvlərə yol verməməlisən. Nə deməlisən, yap indiyə qədər oradakı yap müxalifət adlandığı partiyalar, deməli, xalq seçməyib yap onları parlamentdə buraxıb. Deməli, etiraf edirsən ki, Azərbaycanın parlament seçkiləri şəffaf keçirilmir, kim satılır onu parlamentdə buraxılır. Yəni, bu cür səhvlər elə bir belə deyək, siyasi keçmişi olan deputat tərəfindən, siyasi tərəfindən buraxılmamalıdır. Əgər buraxılıbsa, bu onu göstərir ki, görün hakimiyyət daxili artıq qarşı durma hansı səviyyədədir ki, artıq belə deyək, səbirlər tükənib, artıq emosiyalar o səviyyədir ki, artıq açıq aydın olduğu iqtidarı belə oturduğu belə deyək, ağacı özün belə bu cür açıqlamana sirkələməyə başlayırlar və gör vəziyyət nə yerəkədir və Əli Həsənov rəsmən təqdim edir ki, bu yapım mövqeyi deyil. Elə yapdan söz düşmüşkən, Siyavuş Novruzovun bugünlərdə keçmiş sabiq nazirlərə çağırışını yəqin ki, siz də gördünüz. Ümumiyyətlə, çoxları düşünür ki, bu, belə deyək, hakim partiyanın daxildə, hakimiyyət daxilində korrupsiya və talançılığa rəsmi etiraf etməsidir. Siz necə düşünürsünüz? Yəni, böyle de Siyavuş Novruzov, bilirsiniz, Siyavuş Novruzova nə qədər də belə münasibətimiz neqativ olsa da, adam Heydər Əliyev siyasi kursunun sadiq əsgəridir. Adam illərdir bu siyasi kursu müdafiə olunur. Bütün hücumlara, təhqirlərə, tənqidlərə baxmayaraq, adam öz belə deyək, davasının səhv də olsa, düz də olsa, öz davasının belə sadiq əsgəridir və savaşır, öz hakimiyyətini qoruyur. Yəni ki, elə, indiki hakimiyyətdə elə belə savaşçılar çox azdır. Yəni ki, bunu bir siyasətçi kimi mən Siyavuş Novruzovun müsbətinə yazardım. Hə. Amma onun açıqlaması onu göstərir ki, bəli də, yəni sizi nazir edir, məni nazir eləmir. Mən indi həyatımın bütün hissəsini belə deyək, o hakimiyyəti müdafiə eləmişəm, uzaq başı mən deputatam, amma sizi nazir edən hakimiyyətə, sizi çörək verən lideri niyə siz müdafiə eləmirsiniz? Onun oğlunu, indiki prezidenti niyə müdafiə eləmirsiniz? Niyə ağzınız sualıb oturmuşsunuz? Bu onu göstərir ki, artıq bu söyüş kampaniyası o səviyyəyə çatıb ki, artıq hakimiyyət bütün resursları, bütün yəni ki, resurslarını ortaya qoyub bu kampaniyaya cavab verməklə məşğuldur və bütün belə deyək, hakimiyyətdə olan şəxsləri bu mübarizədə belə deyək, bu kampaniyada iştirak etməyə çağırır. Həm də bununla da hakimiyyət özü üçün yoxlur ki, görək çətin məqamda kimlər hansı belə deyək, safdadırlar. Bunlarlandırlar mı, yoxsa bunlarla deyil və bundan uyğunda sonra hakimiyyət öz daxilində fikrimcə götür-qoy edəcək. Amma hakimiyyət bu işlərlə məşğul olmamalılar fikrimcə. Yəni, Avropadakı söyüş kampaniyasına yox. Bu da hakimiyyətin apardığı siyasətin nəticəsi oldu ki, indi görün, hakimiyyət özünə aponent kimləri edir və kimlərlə aponent deyir ki, hakimiyyət məcburən bu aponent deyir. Amma özünün apardığı siyasət o səviyyə çatdı ki, indi söyüş kampaniyasının özünü aponent deyir. Amma vaxtı ilə normal sivil münasibətləri qursaydı müxalifətdən, indi bu aponentlər Avropadan YouTube kanallarını söyüşlə yox, parlamentdə sivil qaydada bir rəqabət yaranardı. Sizcə nəyə görə partiya daxilində bir-birinə dəstək vermirlər, hakimiyyətə hücum olur, məsəl üçün heç bir reaksiya vermir, yalnız rəhbərlik səviyyəsində cavablar verir və hardasa
Siyavuş bəyin dediklərində bir həqiqət var. Əli. Bəlkə də bu çağırış düzgündür. Amma nəyə görə? Bu parçalanmanın nəticəsində hakimiyyət daxilində yoxsa necə? Heç kəsə sirdir ki, hakimiyyət daxilində qruplaşmalar var. O qruplaşmalar arasında güclü qarşıdurma gedir və bu qarşıdurma artıq pik nöqtəsindədir. Təbii ki, bu da bir həyəcan siqnalı çalınır Siyavuş Novruz tərəfindən ki, yəni haradasız? Ümumi gəmidəyik, yəni batsa xalımız bir yerdə batacaq. Heç kəs fikirləşməsin ki, o gəmidən qaça biləcək. Bu sətir altı bu çağırış deməkdir. Amma bu çağırışa kimlər əməl edəcək, kimlər əməl eləməyəcək, artıq bu hakimiyyətin işidir və götür-qoy eləyib bundan nəticədə hakimiyyət çıxaracaq. Əlbəttə, Siyavuş Novruzovun çıxışından irəli gələrək belə bir sual doğur. Yaxşı, bu gedənləri başa düşdük, eks-nazirləri. Faktiki olaraq, indi də hakimiyyətdə müəyyən postlar tutan nazirlər, məmurlar var ki, onların da talançılıqla məşğul olması, korrupsiya halları barədə kifayət qədər məlumatlar, sənədlər var. Bəs nəyə görə onlara qarşı heç bir tədbir görülmür? Yəqin onların bu prosesə bu müxalifətin apponenti prosesə onları cəlb eləmək istəmirlər. Çünki onların nazirdə hər əsrinin sahəsi var. Ona görə ekslərdən bunu soruşurlar. Və indi belə bu məsələnə sırf məşğul olanlar bu məsələdədirlər, yəni ki, bu cavablar verirlər Əli Əhsanov, Əli Əhmədov, Siyavuş Novruzov, Aydın Mirzəzadə. Bilirsiniz, zaten hakimiyyətin də elə götürsək, yəni bu parlamentin, ya hakimiyyətin danışa biləcəz adam 5-6 deputatı var. O bizləri yalandan ağızlarına su alıb oturan adamlardırlar da. Yəni, hakimiyyət özü də günahkardır, sən bir normal özə bir kontingent qurardım. Siz baxın bizim bu Milli Məclisin icrasına, orada danışan 5-6 nəfər. Onun məsələsi, ikisi üçü yapdan danışır, ikisi üçü də müxalifətdən. Məsəl üçün, kimdir danışan? Ha, bax, Milli Məclisin ya Siyavuş Novruzov çıxış eləyir, ya Adəm Mirzəzadə çıxış eləyir, ya Qudrət Həsənquliyev çıxış eləyir, ya Fazil Mustafa çıxış eləyir, ya da Vahid Əhmədov. Sonra kim qaldı? Qalanlar hamısı orada, yəni ki, biri nə bilim, kimi çağırır? Həbibi çağırmışdı bu bizim Güləş Federasiyasının prezidenti, bilmirəm. Tyson-ı çağırmışdı boksa. Hə, bu. Yəni, indi belə bir qeyri-ciddi adamlar oturub. İndi də belə qeyri-ciddi kontingent qurmazdır. İndi də onlardan nə yüz gözləyirsiniz? Yəni, bu Tyson davaya çağıran adam müxalifətlə nə panik deyilir ki? Onun qafası, onun IQ-su o cavab vermirəm. Siz IQ-su cavab verməyən adam. O, onda error verir. O, verə bilmir. İstərsə də belə cavab verə bilmək. Uzun müddətdir cəmiyyətdə müzakirə olunan çoxdan qalmış bir məsələ var ki, o da uşaq pulları məsələsidir. Siyavuş Novruzov da bu məsələyə toxundu ötəri olaraq, ancaq Mirşahinin dünən verdiyi açıqlama çox hiddətə səbəb olub. O deyir ki, uşaq pulları verilməməlidir ümumiyyətlə. Onun bu çıxışına sizin münasibətiniz və ümumiyyətlə bu uşaq pullarının verilməməsi məsələsində sizin fikrinizi öyrənmək istəyirsiniz? Fikrincə, uşaq pulu verilməlidir. Yəni ki, bu bilirsiniz, qeyri-populyar mövzularda hakimiyyət bu direniş göstərməyindən o hiddəti özünü daha üstünə alır. Yəni, biz Siyavuş Novruzov demək istəyib ki, hə, başqa ölkələrdə niyə o verir ki, orada sizcə uşaq azdır, amma stimullaşdırma üçün onu verir. Amma o ölkələrdə də yaşayış səviyyəsi də çox böyükdür. Amma Azərbaycanda elə deyil. Və sizə deyim, güya Azərbaycanda, güya artıq belə baxan Azərbaycanda da şəhər yerlərinə, adətən bir uşaq, iki uşaqla kifayətlənirlər. Çünki baxmaq çətindir və s. Və ilaha, yəni artıq belə davam etsə bizim belə deyək, maliyyə-iqtisadi vəziyyətimiz davam etməsə, bir 10-15 ilə bizə də məcburən ulaşdırmaq lazım olacaq. Əlbəttə, sosial şəbəkələrdə inqilab çağırışlarını yəqin ki, rastlamışsınız. Ümumiyyətlə, sizcə bu inqilab çağırışları nə dərəcədə doğrudur və ümumiyyətlə, inqilab mübarizənin bir yolu sayıla bilərmi? Bilirsiniz, bu sosial şəbəkələrdə inqilab çağırışı, böyle Facebook Azərbaycanda fəaliyyət göstərənlər var. Mənim yadımda da 2010-2011-ci illərdə bu Ərəb baharında çağırışlar var idi. Nə bilim, üşyan günü, nə günü, məsəl üçün belə var idi. Sonra eventlər qurulurdu, məsəl üçün biri durub event qururdu, miçin çağırırdı bazar gününə, məsələn, şənbə gününə, belə deyək, fəvvalələr meydanına, polislər avtobuslarla, hazır kaskalarla gəlir də miçinə çıxan yox, 3-4 nəfər ya çıxır da çıxmadı. Yəni, belə-belə çox olub. Bu da Azərbaycanda nəsə bu öz effektini verməli. Düzdür, belə deyək, bir-iki belə miçinlər oldu, belə deyək, düzdür, onun
ancaq elə sosial şəbəkələrə bağlamaq, o çalışdıra bağlamaq olmaz, amma onun da rolu oldu. Amma inqilaba gətirib çıxaran, məsəl üçün, misildək kimi belə bir inqilab olmadı. Yəni ki, belə bir hadisələr baş vermədi. Və indi də mən bu cür çağırışlara, təbii ki, elə də hakimiyyət təbii ki, məcburdur bu cür münasibət bəsləməyə, narahat olmağa. Amma mən düşünmürəm ki, bu cür çağırışlarla ölkədə inqilab olacaq. Ümumiyyətlə, mən düşünmürəm ki, ölkədə inqilab Avropadan və Rusiyadan o çağırışlarla, orada oturub olan çağırışlarla, Azərbaycan inqilab olsa, burada olacaq. Yəni, və inqilabı da eləsələr, bu, burada olan insanlar eləyəcəklər. Burada olan siyasi qüvvələr eləyəcəklər. İnqilab da bir siyasi yoldur. Belə deyək, inqilabın ən belə deyək, sivili məhməri inqilabdır. O ola bilər, hər an Azərbaycanda ola bilər. Yəni, mən ondan belə deyək, daha xoşa gəlməz belə deyək, senarilərdə ola bilər. Yəni, biz bu cür senarilər istəmirik ölkəmiz üçün. Bütün bunların qarşısını almağın ən yaxşı yolu da hakimiyyət belə deyək, insanların sosial-iqtisadi vəziyyətini yaxşılaşdırmalıdır, korrupsiya ilə real mübarizə aparmalıdır, müxalifətlə bir masa arxasında oturub, sivil qaydalarda münasibətlər qurub rəqabət aparmalıdır. Bu olmayan oldu, hə, küçə ilə müzləşəcək və gec-tez o küçə öz sözünü deyəcək. Mənfi mi, müsbət bir mənada bunu vaxt göstərəcək. Bugünlərdə Moskvada seçkilər keçirildi və çox sayda mitinglərlə, polisin zorakılığı ilə müşahidə olundu. Amma buna baxmayaraq, yenə də xeyli sayda müstəqil namizəd qələbə qazandı. İlin sonunda Azərbaycanda da seçkilər gözlənilir, bələdiyyə seçkiləri. AK Parti olaraq həmin seçkilərə iştirak edəcəksiniz. Əvvəl Rusiyadakı hadisələri deyim, bu onu bir daha göstərdik. Baxın, orada bir neçə namizəd var idi. Belə ki, sistemdən kənar müxalifətin liderləri. O və orada seçkilər Moskva şəhər dumasına seçkilərdir. Heç belə deyək, Rusiya səviyyəsində, federal səviyyədə bir şəhər deyil, bir seçkilər deyil, bir paytaxt səviyyəsindədir. Onları belə bu avtoritar təfəkkür qeydə almadı. Qeydə alsaydı nə olardı ki? Qeydə almadı, axır nə oldu? Mitinglərlə, bu qarşı durmaqla üzləşdi və burada heç də Rusiyadakı mövcud hakimiyyətə müsbət xallar qazandırmadı. Görürsünüz, avtoritar təfəkkür, bu da avtoritar təfəkkür durub müxalifətlə parlament, yəni bina parlament səviyyəsində, sivil qayda səviyyəsində, bələdiyyə səviyyəsində rəqabət aparmaq əvəzinə o müxalifətin üstündən gedir, sonra da bu rəqabət gəlir küçələrə çıxır, internet kanallara çıxır, Avropada söyüşlərə çıxır. Yəni, avtoritar təfəkkür biraz bu hikkəliyindən əl çəkib, biraz reallığı, biraz bir deyək, rasional hərəkətlər eləsə, bu onun özünün xeyri olar. Və Rusiyadan da bir belə deyək, bu nümunə götürə bilər Azərbaycan hakimiyyəti ki, Putin hakimiyyəti hamı gördü ki, gedişatını gördü ki, belə deyək, müxalifət, 5-6 müxalifət namizədi qeydə almama, qeydə aldı. Hələ seçilsə göyə 5-6 nəfər Moskva dumasında neyə niyəsdik sən, durub səni devirəcəkdir. Amma qeydə almaması belə heç də axırda gəldi polislə küçə qarşı durmalarına gətirib çıxartdı. Mənə gəl bizim hakimiyyət də bundan lazımı nəticələr göstərməlidir və elə belə deyək siyasi hikgəli etməməli. O ki, qaldı bələdiyyə seçkilərinə, biz Azərbaycanın bələdiyyə seçkiləri çox qeyri-popülər bir seçkilərdir. Və bilirsiniz, və partiya olaraq orada iştirak üçün çox böyük bir prosedur tələb olunur və maliyyə də tələb olunur. Yəni, Azərbaycanın bələdiyyə seçkilərinə belə deyək, əziyyət çəkmək, zəhmət çəkmək dəyməz. Yəni, çünki hakimiyyət bələdiyyələri bu səviyyədə salıb Azərbaycanda və seçkilər, bələdiyyə seçkiləri heç kəsin marağı yoxdur. Amma yenə də bizim bəzi belə deyək, könüllü olaraq üzvlərimizin fikirləri var iştirak eləmək, güclərini sınamaq, məsəl üçün əsasən regionlarda onlar orada iştirak edəcəklər və biz də onlara dəstək verəcəyik. Mitinglərdən danışdıq. Bu dəqiqələrdə məhsul stadionunun sökülməsi xəbəri yayıldı və artıq ora ağır texnikalar cəlb olunub. Rəsmi açıqlama olmasa da, sakinlər etiraz edir ki, onların istirahət yerlərdir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli artıq bəyanatla çıxış edib ki, bunlar orada keçirilən mitinglərin qarşısını almaq üçündür. Siz buna necə nasibət edirsiniz? Təbii qarşısını almaq üçündür. Bilirsiniz, bu qarşısını almaq üçün bir bəyanatlarla bu məsələlər, işlər düzəlmir. Mən elə bu verişdən əvvəl elə bir söhbət elədiyim burada jurnalist dostlarla, elə mən o məsələ ilə söhbət elədiyim. Bilirsiniz, o məhsul stadionu meydanı o duran yerdə müxalifətə verilmədi.
2005 ilin 6 noyabr mitingindən sonra o məşhur Əli Kəmilinin meydana, Lalə Şövkət Hacıyevanın çadırlar meydana məsələsindən sonra hakimiyyət müxalifətə normal meydanda miting keçirməyə icazə vermədi. Hətta vəziyyət öyrək çatdı ki, müxalifət neftçiləri belə məqbul sayılır. Neftçilər metrosunun yanında bu Dakar meydanı var. Qara-qara neftçilə o. Onu belə hakimiyyət vermirdi. Ən yaxşı halda bayla göndərir. Yəni, bu və məhsul 2007-ci ildən başlayaraq 2012-ci ilə qədər əvvəl bizim təmsil olduğumuz Müsavat Gənclər Təşkilatının, sonra həmən o icazəsiz razılaşdırılmamış mitinglərə, aksiyalara, digər Gənclər Təşkilatı, AXÇP və digər belə deyək, müstəqil Gənclər Təşkilatları qoşuldu, sonra partiyalar qoşuldu və həmən o fəvvarələr meydanında, Bakı şəhərinin digər mərkəzi yerlərində 2007-dən 2012-yə qədər gənclərin əsasən keçirdiyi razılaşdırılmamış mitinglər, aksiyalar, piketlərin nəticəsində məhsul meydanına yer verirdi. Yəni, o meydan qazanılmışdı və o meydan son illərdə məhsul meydanda miting keçirənlər tərəfindən qazanılmamışdı. O meydan qazanılan adamlar tərəfindən qazanılmışdı və onu qoruyub saxlaya bilmədilər. Bilirsiniz, makiyajla məhsul stadionun tribunasına çıxıb poza verib çıxış etməklə deyil. İndi alırlar müxalifətin əlindən o meydanı. Qaytarın görüm, dəyanatdan bu işlər olmaz. Əd bəy, bu günlərdə müzakirə saatinin qonağı olan Asif Şakiroğlu belə bir bəyanata çıxış etdi ki, yaxın vaxtlarda yeni bir siyasi təşkilat yaranacaq və onun fonunda Etibar Məmmədovun siyasətə qayıtması barədə çağırışlar eşidirik. Lalə Şövkətin böyük barışıq planı haqqında xəbərlər yayılır. Əli İnsanovun hansı bir təşkilat yaradacağı xəbərlər yayılıb. Ümumiyyətlə, bu xəbərləri ciddiyə almağa dəyərmi? Bilirsiniz, mən Etibar Məmmədovun, Lalə Şövkət Hacıyevanın siyasətə qayıdışının ola bilər. Yəni ki, bu buna təəccüblənmərəm də. Nəinki onların? Ölkədə vəziyyət belə deyək, gərginləşdikcə, qarışdıqca Eldar Həsanov da siyasətə qayıdacaq, Tamirlan Qarayev da siyasətə qayıdacaq, sonra kimlər var? Abbas Abbasov yenidən peyda olunacaq, çox adamlar elə qayıdacaq. Belə deyək, Sürət Hüseynov bir də gördünüz, gəldi Gəncədə oturdu, elə çox belə olacaq. Yəni, bəli, bu, amma bu əgər gətirib 1990-ın əvvəlindəki vəziyyətə gətirib çıxardacaqsa, heç belə siyasətə qayıdışı mən, belə deyək, mən bu müsbət saymıram. Yox, bu əksinə ölkədə demokratiyanın, söz azadlığının, vicdan azadlığının, sivil cəmiyyətin qurulmasına gətirib çıxaracaqsa, niyə də olmasın? Yəni, biz deyə bilmərik ki, qayıtma. Qayıdacaq gücünü göstərə bilər, xalq olan arxasınca gedəcək. Biz siz köynələr yenidən qayıda bilər siyasətə. Amma artıq bu reallıqdır ki, Azərbaycan siyasətinin artıq yeni qüvvələr var. Bu reallıqdır. Əd bəy, Patruşovun Azərbaycana səfərini necə qiymətləndirirsiniz? Belə bir fikir var ki, o xüsusi bir missiya ilə Azərbaycana gəlib və efirlərdə göstərilən, bildirilən fikirlər sadəcə olaraq sizin də dediyiniz kimi kosmetik xarakterlidir. Yəni, əslində pərdə arxasında başqa söhbətlər gedir. Təbii, pərdə arxasında istənilən halda həmişə başqa söhbətlər gedir və Rusiyanın da burada maraqları var. Ola bizim Rusiya Azərbaycanda keçid dövrü üçün öz mövqələrini qorumağa, saxlamağa çalışır, inkişaf etdirməyə çalışır. Hakimiyyət də keçid dövrü üçün Rusiyanı razı salmaq istəyir və Patruşovun bu səfərini bu cür müqabilində dəyərləndirə bilərik. Amma bizim belə deyək, etibarlı mənbənimiz olmadığı üçün, biz orada iştirak etmədiyi üçün biz ancaq versiyaları irəli sürə bilərik. Və son sualım, bu günlərdə AK Partiyanın televiziya yaratmaq fikri açıqlandı. Gələn məlumatlarda dəqiqləşdirə bilmədik sizinlə hələ də o barədə məlumatı. Yəni, hansı zərurətdən doğur ki, AK Partiyada mediyaya üst tutur? Biz AK Partiya həmişə belə deyək, mediyayla təmasda olub, yəni ki, mehriban təmasda olub. Ümumiyyətlə, mənim fikrimcə, siyasətçilər mediyayla dostluq eləməlidir, jurnalistlərlə dostluq eləməlidir, hətta onlar tənqid edən jurnalistlərlə dostluq eləməyə bacarmalıdırlar, siyasətlər açılmağa bacarmalıdırlar və bu həmişə bizim belə deyək, Azərbaycanda bizə açılan kütləvi informasiya vasitələrini biz həmişə də belə deyək, münasibətlər, mehriban münasibətlərdə olmuşuq.
İndi özümüzün də bəli biz belə deyək AK Partiya olaraq bizim belə deyək YouTube internet kanallarımız var. Növbət başqa bir yəni ki sırf bu məsələlərdə daha güclü fəaliyyət göstərməyimizin yəni ki artıq belə deyək zərurətdən belə deyək irəli gəldiyini görürük və istər sosial şəbəkələrdə belə deyək fəaliyyətimizi gücləndirmək belə deyək fikrindəyik. Zəif isə gücləndirmək, güclü isə daha güclü etmək fikrindəyik. Bu da partiyanın belə deyək planlarından biridir, amma ancaq belə deyək sosial şəbəkələrə deyil. Real siyasətdə də təşkilatlanmaq, təbliğat məsələlərində də yeni qüvvə, kim 2 qat, 3 qat, 5 qat fəaliyyət göstərməlidir ki, hədəfinə qoyduğu məqsədini, qarşısına qoyduğu məqsədləri hədəflərinə çata bilir. Əlbəttə, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı AK Partiya sədrinin birinci müavini Əhəd Məmmədli idi. Sağ olun, salamat qalın.